Bax, A92 10 qəpik, dizel 20 qəpik bahalaşdı da. Pandemiyanın bu vaxtında vacib idi mi bu bahalaşma? Xeyr. Bax, indi digər təsərrüfatlarda da bahalaşma olacaq. Vətəndaş olaraq isə hansı problemləri yaradacaq? Yaşayırsan problem yaradır. Yəni benzin bahalaşması neft ölkəsində düzgün qərardır? O hökumətin qərarıdır. Ümumiyyətlə hökumətin bu qərarı vətəndaşlara düşünürmü? Yəni düzgün qərar olur. Ata, mənim maşınım yoxdur. Bax, avtobusda qalxacaq, taksidə qalxacaq. Avtobusla nə gəzmirəm? Digər sahələrdə də bahalaşma olacaq. Buna münasibətin necədir? Yəqin ki, olar. Yox, pisdir, yaxşıdır. Əlbəttə ki, pisdir. Sizcə neft ölkəsində benzinin bahalaşması düzgün qərardır? Məncə yox. Münasibətim necədir deyənə valla, mənim sürücü deyiləm, maşınım yoxdur. Açıq maşınım olsaydı, gəl maşın sürməzdim. Niyə? Çünki benzin bahalaşmanın bir müsbət cəhəti var ki, yəni maşınların sayı azalar məncə. Pulu olan maşın sürəcək, olmayan maşın sürməyəcək. Və digər sahələrdə də bahalaşma olacaq da? Digər sahələrdə bahalaşma olacaq, yəni pulu olan yaşayacaq, ölməyəcək azından, pul olmayan da azından öləcək. Yəni yenə də kasıbları olan olur. Hə, olan olur, bəli, 100%. Benzin bahalaşı, deməli ehtiyac var bahalaşı. Və digər sahələrdə də bahalaşma olacaq da. Tarif şurası. Bəli. Çox güman ki, bunu hesablayıbdır ki, bu qiymət. Bu bahalaşmana qərar veribdir. Pandemiyanın bu vaxtında neft ölkəsində benzinin bahalaşmağı düzgün qərardır. Hökumətin verdiyi qərardır. Düzgündür ya, səhvdir. Bizim yəni bir səlahiyyətimiz daxilində deyil onu. Hökumətin verdiyi qərar vətəndaşları düşündürür mü sizcə? Hökumət əgər qərar verirsə, deməli nəyisə nəzərə alıb, göz altına alıb qərar verir. Yəni bizim səlahiyyətimiz daxilində deyil. Reaksiya verə bilərik. Kiminsə büdcəsinə ziyandır, əlbəttə ki, qiymətlər qalxır. Amma hökumətin verdiyi qərar isə deməli birinci olaraq hökumət öz qarşısında duran çətinlikləri görüb bu qərara veribdir. Yoxsa ki, hökumət istəməz ki, birdən-birə xalqın cibinə girsin. Digər sahələrdə bahalaşma. Maşınım yoxdur mənim. Sən daha qurbansan. Da bahalaşma olacaq. Heç nəyim yoxdur mənim həyatda. Özləri bilərlər, mənim qardaşım. Neft ölkəsində benzin bahalaşması düzgün qərardır? Bilmirəm. Mən Azərbaycan deyiləm. Nə olsun ki, çox qorxdum. Bilmirəm. Yəni mövqeyimiz yoxdur. Yəni benzin. Benzin bahalaşır. Neft ölkəsində benzinin bahalaşması düzgün qərardır. Ha, belə şey yəni bilmirəm. Səhvdir. Yəni haralısınız? Ərəb. Ha, Ərəb. Bəli. Sağ ol. Sizcə düzgün qərar deyil. Ha, qərar düz deyil. Yəni sizin ölkədə burada belə bir bahalaşma olsa nə münasibət bildirərdiniz? Vallahi bilmirəm dəqiq. Burada problem nəsə var nə. Yəni bu qərar hökumət, yəni biz bilmir. Qərar. Olan nə deyim mən? Yəni digər sahələrdə də faktiki bahalaşma olacaq. Sizə neft ölkəsində benzinin bahalaşması vacib qərardır mı? Yəqin ki, elə bir qərardır ki, bu həyata keçirdə biz də ona uyğunlaşmalıyıq. Başqa bir nə deyə bilərik ki? Karantin vaxtında müharibədən yeni çıxmış bir vaxtda ölkənin. Sizcə lazımlı qərardır. Yəni belə məsləhət görürlərsə biz də buna uyğunlaşmalıyıq. Yəni mənim buna fikir bildirməyim nəyisə dəyişdirəcək sizi. Vətəndaş və bir vətəndaş olaraq vətəndaşlardan soruşulmayıbsa da deməli belə olmalıdır da. Yəni vətəndaşların mövqeyi öyrənilmirsə deməli qərar düzgün qərar. Yəqin ki. Valla onu maşını olanlar bilər sözün açığı. Ümumiyyətlə kənd təsərrüfatında da bahalaşma olacaq, digər sahələrdə də. Yox, o bizi qanı eləmir. Yəni ki, bu kəsib millət öz bilirsiniz bu dəqiqə vəziyyət nə gündür. Ümumiyyətlə neft ölkəsində benzinin qiymətinin qaldırılması düzgün qərardır mı? Yox, yox. Məncə yox. Mən deyə bilmərəm vallahi, bir şey deyə bilmərəm. Ümumiyyətlə digər sahələrdə də bahalaşma olacaq, bu düzgün qərardır. Nə bilim, deyə bilmərəm.